Yaşlı Yusif Rəhimov və onun həmyaşıdı Zülfüqar Əliyev ağır bədən xəsarətləri alıblar. Yaralılar Şəmkir rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdiriliblər. Onlara tibbi yardım göstərilib və stasionar müalicə üçün palataya yerləşdiriliblər. Zərər çəkənlərin dediyinə görə, Gəncədən Şəmkirə gedərkən yolda Göygöl rayonu ərazisində olan kafelərdən birində kofe içmək istəyiblər. Lakin kafeni işlədən şəxslə mübahisə yaranıb. Bu zaman həmin şəxs və dostları Yusiflə Zülfüqarı döyüblər. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Sadəcə olaraq mən kofe istədim. Onlar da belə biraz spor bir kofe. Mən bağlayıram. Dedim ki, bir stəkan kofe. Bu öründəki də biraz dostu başladı. Kafe yəsin, podcaşka elədi. Burad belə elə. Dedim ki, Allah canını sağ eləsin. Söhbət belə onun üstündə başladı. Oturan üstümə nə isə də kofe idi, nə idi bilməm. Yoxsa çay idi, bilmədim. Belə töktü. Dökən kimi hopsi də mən bakaldan vurdum. Biri kafeni işlədən oğlandı. Hopsin də hamısı da onun dostlarıdır. Tanımayan insan işimə dəqiq kömək eləyəsiz döyü. Hamısı bir-birini tanıyan insanlardır. Onlardan birində qapalı kəllə beyin travması, hər şey gözə qansızmadır. Digərində çiyin qurşağının əzilməsi, çənaltı və diz nahiyyənin sıyrılmış yaralardır. Qapalı kəllə beyin travması ilə daxil olan vəziyyəti orta ağır qiymətləndirilir. O birisi xəstə nisbətən kafidir. Yəni, bir çaşqa kofe belə baha başa gəlir bəzən insanların sağlığı bahasına. Mingəçevir şəhərinin Nizami küçəsi 21 ünvanında.